Bilirsiniz, İran son 10 illiklərdə İranın qarşısında olan problemlər İranın bir dövlət kimi həll edə biləcəyi mühüm məsələlər olduqca deməli yeni bir mərhələyə daxil olub və bu öz həllini tələb edir, öz həllinin axtarışındadır. Biz bunu istər beynəlxalq münasibətlər fonunda görürük, istər İranın daxili siyasətində görürük. Pezeşkanın açıqlaması doğrudan da bir, belə deyək, siyasətdə praqmatik deyilən bir praqmatizm deyilən bir anlayış var. O praqmatizmə daha çox yaxındır. Ona görə ki, o bundan özündən əvvəlkilərin verdiyi vədlərə və onların əməl olunmamasına münasibət bildirərək, doğrudan da o məsələlərin həll olması qlobal bir prosesdir. Ona görə o çox həssas yanaşır ona, haqlı edir. Doğrudan da siyasi təcrübə nümayiş etdirir. Ancaq biz nəyi qeyd edə bilərik? Bugün İran İslam Respublikasının, bilirsiniz ki, həm daxilində, həm xaricində olan problemlər Pezeşkanın qarşısına nələr qoyur? Birinci, ilk növbədə İranda siyasi iqtisadi böhran var və insanlar və prezident seçkisi ərəfəsində də bu məsələni müxtəlif təbəqədən olan insanlar xatırlatdı. Onlar nə tələb etdiklərini yaxşı bilirlər ki, İranda nələr dəyişməlidir. İqtisadi, siyasi məsələ çox böhranlı vəziyyətdədir. İkinci bir məsələ İranın beynəlxalq münasibətlərdə baxışları. İran dövlətinin beynəlxalq münasibətlərdə bilirsiniz ki, 10 illiklər boyu beynəlxalq münasibətlərdə neqativ halları olub. İran rəhbərliyi belə deyək, ciddi addımlar atmayıb. İranın əleyhinə olan müəyyən embargolar, müxtəlif təhdidlər, eyni zamanda İranın aqressiv reaksiyası tələb edir ki, İran beynəlxalq münasibətlərinə yenidən baxsın. İstər qonşu dövlətlərinə, istər Pezeşkən Amerikaya. baxacaq mı? Məsələ burasındadır ki, əgər İran İslam Respublikasının hazırki durumunda biz inkişafından və inteqrasiyasından danışırıqsa, bu problemlər həll olmalıdır. Ancaq necə? Hansı reallıqda? Pezeşkanın qarşısında uzun bir yol var. Uzun bir yol var. Və bunun həlli üçün birinci növbədə İran qonşu dövlətlərindən konstruktiv münasibətdə daxil olmalıdır. Bunu biz 10 illiklərdir görmürük. İranda aqressiya olmamalıdır. O, konstruktivlik nümayiş etdirməlidir. Bunların kökü iqtisadi, siyasi, mədəni əməkdaşlıqdadır. Siz bilirsiniz ki, İranın daxilində həm də ən həssas məqamlardan biri mədəni muxtariyyətlə bağlı islahatların həyata keçirilməməsidir. Bir neçə il bundan öncə biz şahidi olduq. İranda haqsız bir cavan qadın, türk qadının öldürülməsi, vəhşicəsinə öldürülməsi və dövlətin ona olan münasibətini bütün ictimai rəydə biz başa düşdük ki, Bəli, burada məsələ əmininin öldürülməsi Bəli, adi hal məsələ kimi necə bu 21-ci əsrdə biz bu addımı necə qiymətləndirə bilərik? Ta ki, analitiklər olsun, siyasətçilər olsun, dövlət başı. Axı bu ağla sığmaz Sənab, bir elində addımdır. necə düşünürsünüz? Pezeşkən İran daxilindəki bu rejimi yumşaldılmaq üçün hansısa addımlar atacaq mı?